Salam gözəl YouTube izləyicilər. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayam. Bu günləri mənim əlimə 2-1 video görüntü düşdü. Mən də bunu sizə göstərəcəm. Biz ki, mən həmişə danışanda, faktla danışıram ki, sabahları məndə öyrəniblər də ağa qalanı yapışdırmaq üçün. Sabah deməsinlər ki, düz danışmırsam. Üzümü tuturam. İlk öncə mən üzümü tuturam. Bizim Milli Məclisin deputatlarına. Buyurun, baxın. Bizim əskərlərimiz bu günləri necə acınacaqlı gündə, necə daşın quru yerin üstündə yatırlar. Mən səsi götürmüşəm. Bir də deyərsiniz ki, bu döyüş olan dövrün görüntüləridir. Qətiyyən yox. Musiqi gedib də götürmüşdüm. Üzümü tuturam. Müdafiə Nazirliyinə, Zakir Həsənov, yiyib dağıtdım bunu bilirik də, bilirik. Yiyib dağıtmışsan hər şeyi. Niyə bizim balalarımız yerlərdə belə yatmalıdırlar, hə? Birdən deyək ki, bu Azərbaycanlılar deyil. Azərbaycanın bayrağı da var orada. Azərbaycanın bayrağı da dalğalanır. Nəcməddin Sadıqı gizlətdirsə o uğraşı, be qeyrəti. O buydu, onun evi var. Niyə evini satdırıb balalarımıza? Valla ki, onun bir evi bütün balalarımızın, bütün bugünkü gün orada altlarına matras qoyma, palatka çadır düzəltmək, hamısına bəs eləyər. Ay şərəfsizlər. Bunlar axı bizim balalardır. Bunlar bugünkü gün bizim torpağımızı qoydular. Bunlar bugünkü gün canları, qanları bahasına. Bunların indi siz əminsiniz ki, sağ-salamat evlərinə qayıdandan sonra bunların ciyərlərində vaspalini olmayacaq. Hə? Azərbaycanın bayrağıdır. Yəni, biləsiniz ki, bu başqa bir şey dövdü. Mən üzümü tuturam buradan. Dünən yemin ya sürən gün mi Azərbaycanın 125 şərəfsiz, ikisinə həmişə demişəm çıxmam, ikinci, üç dənə doğrudan da yaxşı insanlar var. Şərəfsiz və qeyrət oğraş qoyun hayıftı. Qoyun hayıftı, qoyundan biz qurbanlıq kəsirik deputatlarına. Niyə çıxıb danışmırsınız? Qüdrət Əsənquliyev, Milli Məclisin bilinmir hansı məhzəbə qulluq edirsən, bir şərəfsiz deputatı var. Şərəfsiz. Eşitdim, gördüm daha doğrusu, deyirsiniz ki, Azərbaycana, Qarabağ bölgələrinə qoy rusların hərbi bazası gəlib düzəldilsin, yaradılsın da. Ay, be qeyrət. İkinci videonu göstərəcəm. Düz də orada biraz musiqi var, amma bu YouTube-dan deyil. İkinci videoya da baxdıqdan ki, bu bəyər göstərdiyim videoda yerdə yatan əskərlər, İndiki müharibədən sonraki, müharibədən qabaqki, ikinci Qarabağ müharibəsindən qabaqki vəziyyətləri də öyle. Həmin bu qardaşlarımız müharibədən sonraki vəziyyətləridir. Qüdrət Əsənquliyev, Milli Məclisdə bundan danışmaq lazımdır. Buyur, bu da ikinci qoyacağım videonu. Əskər nə deyir? Buradan musiqi gedir deyə, mən çox deyə bilmirəm. Necə qardaşımız deyir ki, cənab prezident, acınacaqlı gündədir, dərdimizi kimə deyək, köməklə ölürük yağışda. Su başımızdan tökülür, orada bir xəstənin haqqında danışır ki, balaca qoyaram, baxın, xəstə qızdırır. Buna necə kömək eləyək biz? Xəstə qızdırır, xəstəyə kömək eləmək lazımdır. Qüdrət Əsənquliyev, niyə danışmırsan? Çıx danış da bundan, hə? Çıx danış. Bax, mən onu... Çıx danış... Çıx danış... Andın Allaha əlimi vurmuşam, buna 83 tane. Əskərin zonabı yoxdur. Mən çox şeyə görə qoya bilmirəm. Adı nədir? Musiqiyə görə YouTube-a ziddir. İndi üzü tut, Qüdrət Əsənquliyev. Oğraş, bir şərəf. Göt verən köpəy oğlu. Rusu bura gətirmək istəyirsən. Çıx orada o 125 adları deputat ikisindən başqa fahişələrə diginən ki, balalarımız niyə bu gündədir, niyə ölürlər, niyə yağış üstlərinə tökülür? Hansımızın balaları indi orada olardı? Hən şərəfsizlər. Üzümü tuturan bu jurnalistlərə. Niyə bunu hallandırmışsınız? Murad Dadaşov, klon, Xəzər TV-nin böyüyü. Niyə çıxıb bundan danışmırsan, hə? Bu sayt rəhbərləri, niyə bundan danışmırsınız? Qorxursuz, çünki... Ev vericək İlham Əliyev, indi belələri danışsa sizə müxalifət deyirlər. Mən müxalifət deyiləm. Qətiyyən olmaq da istəmirəm. Mən sözümü deyən bir adamam, düzgünlüyü deyən adamam. Gördünüz balalarımız nədir? Cənab prezident ölürük, köməklə palatka qursunlar, yağışda batırıq.
Hən qüdrət əsən qulyevlər. Rusu gətirmək istəyirdiniz. Şərəfsizlər, dünənləri əlin salın çıxışına baxaydınız. Müraciət elədi İlham Əliyevə. Dedi İlham Əliyev, gətir Türkün 3 yerdə bazasını qur. Gəncədə, səhv eləmirəmsə Şuşada və Kürdəmirdə. İkəlli mən sənə baş əyəcəyim ki, sənə qurbu olum İlham Əliyev. Bizi azad elədin, tərtəmiz. Qudrat sən qoyana bilə ağıllısan, sən əl insanımın. Mən əl insanı yaltaqlanmıram, ondan bir kamerada oturmuşam, ondan bir türmədə olmuşam. Atlan dırnağı döysən savatına görə. Bu nədir, hə, ruslar gəlsin. Hə? Belə elər deyirlər, ay oğraş, ay gözü ilə görən oğraş. Mənim pastevədə dostum Süleyman aparısı və düz demişdi ki, get Rusu evə gətir girəm. Qoy görünsün ki, ruslar evə gedib gəlir, gedir. Ay oğraşlar, baxın da bu yazıq balalara da. Necə yalvarırlar ki, ölürük, kömək eləyin. Səslərini YouTube-a görə verə bilmədim. Musiqi ilə, çox qəmli musiqi ilə qoymuşdular. Bax, sizlər bularsınız. Yenə deyim, Maksud Mahmudov təxribat aparır, düz danışmır. Bir daha üzümü tuturam o sayt rəhbərlərinə, o jurnalistlərə. Aramızda iki üzündən başqa. Mən mündar adamsa, çıxın bunu işıqlandırın da. Nə var, nə var sizə? Səlyan 32 ünvanda təzə jurnalistlərin tikanında birdən tikilən binasında birdən işıqlandırarsınız, ev verilməz. Tüpürüm o evə ki, o tüpürüm Lali Cavahirə ki, sənin qardaşların bu inləri yerdə yatırlar. Bax, budur əzləzlərimiz. Qüdrət Əsənqulyev, ağıllı ol. Ağıllı ol. Siz 125 deputat, yenə deyirəm, bir ikisindən başqa, götə girməkdən başqa bir şeyiniz yoxdur. Sözünüz deyən orada 3-4 oğlan var. Əzləzlər, ağzımdan yine həmişə kimi söhüş çıxır da, bəlkə səhv danışıram. Məni bağışlayın, sabah həftənin birinci günüdür. Birinci gün həmişədir ağır gün olur. Günümüz xoş olsun və həftəni xoş yola verək. Namaz qalınlar həmişə kimi. Allah sübh namazı qəbul eləsin. Sağ olun.